10 ve 11 aprel Azerbaycan'da Ramazan bayramıdır. RTV haber verir ki, aprelin 12'si haftanın cümə gününə təsadüf etdiyindən aprelin 6'sı şənbə günü ilə yerləri dəyişdirilib. Bu da o deməkdir ki, ardıcıl 5 gün aprelin 10-u, 11-i, 12-si, 13-ü və 14-ü iş olmayacaq. Aprelin 6-sı isə rəsmi iş günü elan edilib.